dedi. Ne güzel olmazdı dedi. O sapınlarda bağlılardı. Birbirimizi tamamlayarak, en önemli felsefe fikirlerinden, ben de daha pratik fikirlerimle birleştirelim öz tezislerimizi. Ben böyle de düşünüyorum ki birbirimizi fazlalığını tamamlayarak Allah tüm ailelerin nasip edilsin. Amin. Amin. Ben de canlıdayım. Siz de canlıdasınız. Ben. Ne güzel. Bir daha soruş neçe dəqiqə qalıb? Çox həyəcanlıyam. Kim? Şey Zarafat ilişkisiniz. Mən hiç çox inir mənimle canlı efirde olmamışam. Birinci dəfədir. Tarixdə. Tarixdə ilk dəfə. Rüstəmovlar ailəsi. Bir yerdə. Həkim Sənveleşinin qonağıdır. Baxaq, birinci dəfə necə olur? Axarıncı olur. Elin mənim sakit danışam, mən də sürətli danışam. Elə siz də sakit danışırsınız. Mən danışanda deyirlər ki, sakit durun, elin mənim danışsın, biz ona qulaq açmaq istəyirik. Elin mənim onda mən mod danışırım. Elnur müəllimin səsində belə necə demək, elə bir insanı hipnoz eləyir. Doğru. Bir iki nəfərdə mən onu hiss eləmişəm. Hə, var. Yəni bilmirəm ilah edəndir. Narınç xanımın danışığı analara, qadınlara xoş gəlir. Niyə? Praktik. Narınç xanım daha uzman doktor Elnur Əkbərov uğurlar. Həmişə Elnur müəllimi addan qarışdırırlar. Yox, o Elnur müəllim Prime Hospital'da işləyir. Doktor yoxsuz, efirə gəlmirsiniz. Hə, oradan sağlayın. Niyə belə dumanlı? O ekranı şey oldu, çirkləndi ona görə. Ekranı silim, çirklidir deyirsən. Ters çevirəndə elə görsən. Ekran çirkli ola bilər, əsas adamın beyti. Valla çirkli deyil təmizdə. Ola bilər ki, işıq vurur. İşıq vururdu, ona görə deyirəm, tərs çevirəndə olsun. Görürsünüz, Efra neçə dəqiqə qalıb, onu öyrənirəm. 2 dəqiqə, baxın kimlə danışıram, operatorumuzdur, gözəl oğlan. Subay, sən evli? Başım keçirəm. Subay, sən evli? Bu evliyəm. Hə? Balaşqalar var, neçə dənə? Allah sağlasın. 2 dəqiqə. Qorxusu təzə gəlib deyəsən, o qardaş tanımır. Nə qədər? 2 dəqiqənin içində ilama qalmış soruşur. Subay, sən evli? Mən necə olub bugünə qədər soruşmamışam? İnsanların şəxsi həyatı ilə çox maraqlanmağı sevmirəm. Düşünürəm ki, acıqlarına gələr. Çünki mənim acığıma gələr, kimsə məndən nəsə soruşar. Dost tanış ayrı da, indi heç biz küpünə giririk, o başqa məsələ. Hə, Elnur müəllim. Dost tanış küpünə giririk, o ayrı. Amma durduğun yerdə iş yoldaşından ki, soruşur səni. Ailəlisən. Görüşdüyüm var. 65 nəfər gücdən qoşulub. Amin, bir gün gözlədə ona görə. Yo, əvvəlcədən xəbərdarlıq eləsəydik, qoşulardı. Gündüz ekrandan. Ekranlıq deyil, işıq. Görürsən. Bu İsmail Lütfiyə, təşəkkür edirəm. Gözəl insanları çağırmışsınız. Dözmədi, yenə də silin. Düzəlmədi? Yox, yox, ondan deyil, işıqdandır. Cana, səsi 999 gülür. Sevinç salam. Ay, gün əzim olamaya salam verim. Salam gözəl xanımlar. Baxırsa da canlı yayın başlayacaq. Qulağıma sayın. Mən belə başlayıram əfərə. Bir də belə maraqlı bir şeydir. Belə başlaya bilərik. Efir gedə-gedə əmrimiz verilsin. 10 saniyədə de mənə. Mövzumuz nədir? Valideyn övlad münasibətləri. Benim mənim seçim. Ben söz danışdım. Ki, mən poster hazırlamışdım ki, hamıya göndərim. Poster mövzumda qal. Biz paylaşdırırız. Paylaşdırırız. Mövzum nədir? Ən savadlı jurnal. Oy, o ən sözünü götürək, ora qıskanmasınlar. Savadlı. Haradasan. Ah, hə. Su, neçə saniyə? Öpürəm hər birinizi, 78 nəfər. Gələn dəfə xəbərdarlıq eləyəcəm gələndə. Ücüdü, həştat bir çox alır insanlar, çox iyi. Sağ olun. Haradan dayanır bu? Aha, yaxsı basın. Mən düzü, dedim şu an. Mən yazıq. Dedim.